Proses aylar uzanabilir. Ve gelin nəzərdən çıxartmayaq ki, İkinci Dünya Müharibəsində Ukrayna xalqı faşist Almanyası ilə partizan müharibəsi aparan bir xalq kimi tarixə qarışıb. Eləcə də Belarusiya xalqı. Mən isə inandıram, Ukraynanın partizanları ayağa qalxacaq. Və Rusiya şəhərlərində bombalar patlamağa başlayacaq. Rusiyanın ticarət mərkəzləri olsun, mağazaları olsun. Rus xalqına qarşı bir terror başlayacaq ki, Rus xalqı artıq Putindən özü tələb eləsin. Putin öz ölkəsində partizanlara qarşı necə müharibə apara bilər? Öz ölkəsində nüvə silahı istifadə edə bilməz. Eləcəni biz görürük, yəni Rusiyanın bir çox Ukraynada olan sərhədində Belqradskaya oblast, Ryazanskaya, Rostovskaya oblast, orada müxtəlif səbəblərə görə bombalar patlayır, hərbi silah sursatları, qaz ambarları, elektrik stansiyaları patlayır. Bunlara açıqlamır Rusiya heç kim. Birisine deyir avariya oldu, birisine deyir hava şəraiti belədi. O boyda kreyser Moskvanı partladılar, dedilər ki yangın çıxdı. O kadar əsker matros öldü içində, dedilər ki hamısı xilas olubdu. Yani bu yalan üstünde yalan, yalan üstünde nə vaxta qədər olacaq? Amma ki o ölkədə sivil xalqa qarşı artıq terror başlayandan sonra Rusiya artıq özünə gəlməyə başlayacaq ki öz ölkəsində sivil xalqa qarşı terroru saxlamaq mümkündür. Sən öz ölkəndə müharibə apara bilməzsən. Onun için bütün bunlar hamısı ilerdedir. Yani bu mən elbette ki hiçbir ipucu vermirəm. Bunlar dünya praktikasında görünmüş bir şeydir. Bunu vaxtıyken İrlandiya Londona karşı da istifadə edibdi. Nə bilim, Vietnam da Amerika'ya karşı istifadə edibdi. Onun için gələcəkdə neler olacağını hələ zaman göstərəcək.